Hər vaxtınız xeyr, xoş gördük sizi. Bugün sizinlə qara qarağatdan çiğ mürəbbə hazırlayırıq. Bu, bizim immunitetimizi bərkizmək üçün lazım olan bir ən əsas mürəbbələrdən biridir. Baxın, qarağatımızı təmizlədik və indi onun başında olan quru çiçəkləri kəsirəm mən. Bu, tez olan variantıdır, lakin sizi biraz əziyyətə sala bilər, xırda işdir. Və ya bunu yaxşıca yuyursunuz, dəsmalın üstünə sərirsiniz, 2-3 gün qoyursunuz, qalır, quruyur. Sonra oxalayırsınız, o çiçəklər, quru çiçəklər oxalanır, tökülür. Yəni ki, kəsməyə ehtiyac qalmır. Bütün bu işləri görəndən sonra qarağatınızı yenə də yuduz və üzərinə qaynar qəfədandan qaynaya-qaynaya suyu tökürük. Çox saxlamaq lazım deyil, haradasa 1-2 dəqiqə. Daha sonra süzürük. Bunu nə üçün eləyirik? Bunu onun üçün eləyirik ki, meyvənin içində olan pektin daha tez işə düşsün, yəni oyansın. Bəzi, görürsünüz, qorxmayın, rəngi tamı heç biri ora çıxmayacaq, su tərtəmiz, mən onu boşaltdım. İndi isə bunu mütləq çəkəcəyik, 1 kiloya kilo yarım şəkər qoyulur, yadınızdan çıxmasın, 1 kiloya kilo yarım və blenderə başlayırıq qarağatları əzməyə. Qarağatı əzin, çəkdiniz, ona uyğun olaraq, yəni 1 kilodursa kilo yarım şəkərinizi də mütləq çəkirsiniz. Qarağatları yaxşı-yaxşı əzin, ət maşınından istifadə etmirik. Gördüyünüz kimi şəkər tozunu da çəkdim və bura əlavə elədim və blenderlə yenə də onu qəşəcə qarışdırdım. Tam şəkərimiz əriyənə qədər şəkərdəki çox tez əriyir bu qarağatın içində, çünki kilo yarımdır. Sual ola bilər, bəs 1 kilo olar, əlbəttə ki, olar, onda bu mürəbbənizi soyuducuda saxlamalı olacaqsınız. Kilo yarım qatırsınızsa, onu soyuducuya qoymağa ehtiyac yoxdur. Tünd yerdə, yəni qaranlıq yerdə, bir şqafın içində və sərin bir yerdə əlbəttə ki, saxlamağınız məsləhətdir. Gördüyünüz kimi, jelatin öz işini gördü, yəni pektin, bu meyvənin içində pektin var idi, isti suyu tökdük ki, o oyansın və bankaya boşaltdıq, artıq bu, görürsünüz, axmır. Bərkidir, elə bil ki, bir neçə gün qalıb, quruyub. Bəziləriniz deyirsiniz ki, jelatin halal deyil, meyvədən də jelatin hazırlanır, onu nəzərinizdə saxlayın, mən bunu bir neçə dəfə videolarımda sizə demişəm. Baxın, bu cürə bir mürəbbəmiz alındı. Bunu da deyim ki, indi rəngini görəcəksiniz, mən isə danışım. Çiğ qarağatın adətən ciyərində xəstəliyi olan insanlara məsləhət görürlər ki, onun şirəsini içmək lazımdır. Bu düzgün deyil, yadınızda saxlayın, bu ziyandır. Nəyə görə ziyandır? Birincisi, qanı laxtalandırır. İkincisi, yarası, xorası, mədə xorası olan insanlar üçün həddindən artıq ziyandır. Şəkərlə qarışdırın və gündə bir çay qaşığı səhər-səhər dilinizin üstünə qoyun, üstündən də soyuq suyu için bədəninizin immunitetini və qışda soyuq dəyməyə qarşı çox möhkəm bir qalxanınız olacaq bədəninizdə. Soyuq dəyib sizə, qızdırmanız var. Moruq kimi bunu da bir stəkan isti suya qarışdırıb içə bilərsiniz, qızdırmanızı aşağı salacaq. Yəni ki, xeyri, faydası çoxdur. Vitaminlərinin sayı ona qalxır. Bəzi meyvələrdə olmayan vitaminləri və mineralları burada tapa bilərsiniz. Yenə də faydalıdır. Hazırlayın. Yadınızdan çıxmasın, videonu paylaşın. Xoşunuz gəlirsə, like edin və yenə də sizinlə görüşərik. Sağ olun, sağ ola qalın.